Real'dasız Real TV'nin Türkiye bürosu İstanbul'dan haber verir. Bir neçə gün bundan önce de haber verdiğimiz kimi Türkiye Cumhuriyeti Anadolu gemisi artık ziyaretçileri kabul edir. Bir neçə gün bundan önce başlayan ziyaretçi kabulü bugün de devam edir ve hal-hazırda geminin göğertesindeyik. Bu hazırda gördüğünüz ərazi uçuş ərazisidir. Hansı ki bilirsiniz ki Türkiye Cumhuriyeti Anadolu gemisinin nəhəng bir gemidir ve onun göğertesindeyik. Hem Türkiye istehsalı olan Kızıl Elma, hem Bayraktar TB3, hem diğer helikopterlerin uçması için, SİHA'ların uçması için şərait var. Ve burada size gemini göstermek istedim. Oldukça büyük, nehenk bir gemidir. 232 metrelik bir uzunluğa malikdir. Hal-hazırda gəminin içərisində də ziyaret baş tutmaqdadır. Çünki insanlar həddindən çox bu gəmi ilə maraqlanır. Ən əsası odur ki, bu yerli istehsaldır və hər kəs, bütün Türkiyə vətəndaşları bu gəmi üçün olduqca həyəcanlıdırlar. Çünki ölkələrinin qürur mənbəyidir bu gəmi. Türkiyənin son 20 il ərzindəki əldə etdiyi, həm müdafiə sənayesində əldə etdiyi ən böyük uğurlardan biri hesab etmək olar TCG Anadolu'nu və məndən arxada da Kızıl Elvanı görürsünüz, hansı ki o da Türkiyənin qürurlarından biridir. Ve TCG Anadolu gemisinde Kızıl Elmanın da yerleştirilmesi olduqca büyük bir hadisədir. Bilirsiniz ki, sınav uçuşları hayata geçirilirdi ve operatorumdan xahiş edeceğim ilerideki Kobra helikopterlerini nümayiş etdirsin. Bunlar da Türkiye'nin müdafiye sanayisine olduqca qatqı edən helikopterlerdir ve insanların burada izdihamını görə bilirik. Qeyd edim ki, buradaki insanlar qismən içeri daxil ola bilən insanlardır. Çünki bir dəfə mən çox sayda ziyaretçini gəmiyə daxil etmək mümkün deyil. Gəmi böyük olsa da nisbətən az sayda insanın içeri daxil olmasına çalışırlar. Çünki hər kəsə bir-bir gəmi haqqında məlumat verilir. Və onu da əlavə edeyim ki, gəminin içərisində də çox istəyərdik ki, yayımımızı davam elətdirək. Ancaq içərisində heç bir şəkildə internet şəbəkəsi işləmir. Ona görə də gəminin göyərtəsindən yayıma çıxmağa qərar verdik. Və onu da əlavə edeyim ki, bayram günləri ərəfəsində Anadolu gəmisini görmək istəyənlər Türkiyənin dört bir tərəfindən bura gəlirlər. Buradakı insanlardan qat-qat artıq sayda olan ziyarətçilər isə çöldə kilometrələrcə sıra yaratmaqdadır. Və bir daha qeyd edək ki, Türkiyə Cumhuriyeti Anadolu gəmisi artıq Türkiyə silahlı qüvvələrinin arsenalına daxil oldu. Bu əzəmətli, bu möhtəşəm gəmi artıq Türkiyənin müdafiə olunması üçün xidmət edəcək. İçərisində nələr var desək, içərisində yoxdur deyə bilərik. Çünki az öncə içəridə briefing baş tutdu və qismən görə bildik. İçəridə xəstəxanasından tutmuş bütün lazımı avadanlıqlara qədər təhciz edilib. Yəni bir ölkənin müdafiəsində əsas, xüsusilə də dənizdən müdafiə olunmaq üçün əsas lazım ola bilən ən böyük gəmidir ki, o da artıq Türkiyə Silahlı Qüvvələrinin arsenalına daxil olmuş olub və bir tərəfdən digər qürur verici an isə bunun yerli istehsal olmasıdır. Qeyd edək ki, bu gəminin istehsal olunmasında bir çox mütəxəssislərin dünya təcrübəsindən hətta yararlanıb ki, son dərəcə gəmi qüsursuz olsun və xidmət zamanı heç bir maneə yaranmasın. Və Bayraktar şirkətlə danışmaq istəyirəm. Gəminin göyərtəsində hal-hazırda onların əməkdaşlarını görmək mümkündür. Həm Bayraktar TB3-ün yanında, həm də Kızıl Elmanın yanında Bayraktar şirkətinin nümayəndələri var. Onlar yaxınlaşan insanlara səbirlə bu Bayraktar həm də digər Kızıl Elma barədə məlumat verirlər. O cümlədən gəminin göyərtəsində Türkiyə Dəniz Donanmasının əməkdaşları da var ki, onlar da gəmi barədə ən kiçik bir detaldan tutmuş, böyük, əhəmiyyətli
funksiyalarına qədər sıravi vətəndaşlara onların başa düşəcəkləri dillə izah etməyə çalışırlar. Görürsünüz ki, izdiham böyükdür. Uşaqdan böyüyə qədər hər kəs, xüsusilə də bayram günləri olduğu üçün ailəlikcə gəlib bu gəmini, bu möhtəşəm yerli istehsal Türkiyə Cumhuriyyəti Anadolu gəmisini görmək istəyirlər. Və gördüyünüz kimi burada artıq anons keçilir ki, yeni gələnlər var, artıq onların da gəmiyə daxil olması üçün şərait yaradılmalıdır. Maksimum insanlar içərisini və göyərtəni gəzməyə çalışırlar. Daha sonra isə gələn qrupa göndərilir, qrup göndərilir. Ardından isə o dediyim kimi kilometrələrcə olan sıradakı insanlar içəri dəvət edilir. Səhər saat 10-dan axşam saat 18-ə qədər davam eləyir Türkiyə Cumhuriyyəti Anadolu gəmisinin ziyarətləri. Aprel ayının 23-ünə qədər davam edəcək İstanbul'da Sarayburnu limanında hal-hazırda Türkiye'nin gururu Türkiye Cumhuriyeti Anadolu gəmisini 232 metrelik Anadolu gəmisinin içini gəzib ziyaret etmək mümkündür. Biz de buradan xüsusi reportajımızı hazırlayıp size təqdim edəcəyik. Çalışın, xəbər olan tələbatınızı real ödəyin.